Paşa. Qardaş, bir daha xoş gəlmisən. Sağ ol. Həmişə bu evdə, bu obada sizi görək, sizi kimi qonaqları görək. Bu gün qonağımız bildiyiniz kimi aşığısa Təbrizdən, aşığısa Qaraxanlıdır. Xoş gəlib, səfa gətirib. Gəncə şəhərində bizim mənim aşıq şöhrətim qonağıdır. Aşıq Şəmşir, ovlarını dolandım. Başım yenə ulduzlara toxundu. Dəli dağdan gəsliyimə dolan boylandım. Ötən günlər burdan bana yaxındı. Görək qardaşımız nə sağ ol, hoş gəlmişsiniz. Dəxli yoxdur, deyir dosta ya bir tikə, ya min tikə. Bugün biz əgər özümüz buradayıqsa, bu mənim üçün çox böyük bir fəxarətdir. Şeirlər mənim dostum, çox yaxın dostum olan. Mən ondan Türkiyədə də görüşmüşəm, Məmməd İsmaildandır. Çox gözəl. Ay şair Ələddin, şair dostunun. Açılmır qabağı, qaşı birildi. Ömür yollarına nur çiləmir gün. Gövərmir torpağı, daşı birildi. O axtı özünü varın qoynuna, bahar mövsümündən qarın qoynuna. Mən həsrət çəkirəm yarın qoynuna, orada səfasız maaşı. Talihimi gülən gördüm bu yer.
yerdə gözlərimiz bir-birinə baxıldı. Ayvanın körpəsine yaşı çaydım. Ayvanın körpəsine yaşı çaydım. Mənim həsrəm körpəsinin yaşı çayıq, mənim həsrətimin yaşı eşq olsun. Bir qayaya sin burada, ocaq kimi alış burada, sön burada, sazın burada, sözün burada, sən burada, indi bildim dünya gözü toxunmuş.